Sonuncu salgalanın axtarışı. Alovu idarə edə bilmə bacarığı və inkişaf edən beyni ilə Erectus öz dövrünün super insanı idi. Bəs o güclü rəqibinə qarşı necə mübarizə aparırdı? Cənubi Afrika yaxınlığındakı dəlillər sübut edir ki, Erectusla yanaşı ilkin insan hesab edilən Robustus da mövcud olmuşdu. Paleoantropoloq Lucia Bakwell Robustusu araşdırır. Onun son kəşfləri Robustusun necə bir rəqib olduğunu öyrənməyə imkan verir. Erectus kimi, Robustus da mühüm məsələləri həll etməyə çalışırdı. O, öz beynini qidalandırmaq üçün kifayət qədər protein qəbul etməli idi. Beyin toxuması hərəkətsiz əzələ toxumasından 16 dəfə çox kalori yandırır. Böyük ehtimal, Erectus proteini ət yeməklə əldə edirdi. Əgər Bakwell sübut etsə ki, Robustus da ətlə qidalanırdı, bu, Robustus və Erectusun eyni qida üstündə baş-başa mübarizə aparmasına işarə ola bilər. Uzun illər ekspertlər elə düşünürdülər ki, Erectusdan fərqli olaraq Robustus ot yeyən varlıq olub. Lakin Robustusun fosillərinin analizləri sübut edir ki, o, bir növ heyvan proteini ilə qidalanıb. Bəs o, harada və nə ovlayıb? Erectus və Robustusun yaşadığı mühit demək olar ki, bugünkü ilə eyni idi. Çoxlu kaftarlar və bütün böyük pişiklər, bəbirlər, şirlər o dövrün ət yeyənləri idi. Bu çox təhlükəli mühit idi. Burada yaşayan ot yeyənlər həqiqətən də ovlanıblar. Onlar ət yeyənlərin qəniməti idi. Beləliklə, Erectus və Robustus protein əldə etmək üçün heyvanları ovlayıblar. Onlar eyni zamanda yırtıcılardan da qorunmalı idilər. Robustusun proteini necə əldə etməsi haqqında məlumatlar onun fosillərinin yanında tapılmış sümüklərdən əldə olunub. Bakwell, Robustusun öz alətlərini necə istifadə etdiyini öyrənmək üçün sahə testini hazırlayır. Sonra o, bitki köklərini tapmaq üçün yeri qazmağa başlayır. Ehtimal olunur ki, Erectus da bunu edib. Nəyə görə Robustus bunu etməsin? Sonra o, ağac qabığını qaşıyaraq həşəratlar axtarır. Və sonda termitləri axtarmaq üçün yeri qazmağa başlayır. Cinayət sahəsinin tədqiqatçısı kimi, o, qədim Robustus alətlərinin qalıqları ilə öz testində istifadə etdiyi alətləri müqayisə edir. Müqayisə ona yeni bir kəşf göstərir. Termit əldə edərkən yaranmış işarələr Robustusun alətindəkilər ilə eyni idi. Çox aydın oxşarlıqdır. Biz düşünürük ki, Robustus bu alətlərin istifadəçisi olub və bunlardan termitlər əldə etmək üçün istifadə edib. Şimpanzelərin termitləri çubuqlardan istifadə edərək əldə etdikləri məlumdur. Lakin şimpanzelər termitləri yalnız yağış fəslində termitlər öz yuvalarını tərk edərkən yaratdıqları dəliklərdən istifadə edərək yığırdılar. Lakin Robustus öz güclü aləti ilə sərt səthi, möhkəm palçığı da dələ bilirdi. Çox maraqlıdır ki, 100 qram balıqda 174 kalori, 100 qram ətdə 340 kalori və eyni miqdarda termitdə 540 kalori var. Beləliklə deyə bilərik ki, termitlər proteinlə zəngindirlər. Deməli, əgər Robustus qırmızı ət yeməmişdisə, o, Erectusla birbaşa mübarizə aparmamışdı. Bəs onların bir-biri ilə əlaqəsi necə idi? Bu iki növün eyni yerdə yaşadığını düşünmək həqiqətən də ağla sığmaz və eyni zamanda narahat edici faktdır. İki erkən insan növü burada yaşayıb. İkisi də heyvan proteini tapıb və hər ikisi ağıllı idi. Lakin onlardan biri kifayət qədər ağıllı olmaya bilər.
Bu bir növ sonuncu sağ qalan televiziya verilişidir. Hamı təbiətdən bacardığı qədər çox şey götürməyə və digəri ilə mübarizə aparıb qalib gəlməyə çalışır. Və biri tədricən qalib gəlir. Erectusun ocaq yerlərində qalan dəlillər sübut edir ki, Robustus heç də Erectusun rəqibi olmayıb. Əksinə, ola bilər ki, onun qəniməti olsun. Narahat edən fakt odur ki, kömürləşmiş fosillər arasında Robustusun barmaq sümüyü tapılmışdı. Bizim əcdadımız olan Erectus həqiqətən mi digər insanı öldürüb yeyib? Əgər bu, bir insanın öz yaxın qohumunu yeməsi deməkdirsə, burada xeyr, ola bilməz deməyə heç bir səbəb yoxdur.